öz kimliyin, öz şəxsiyyətin, bir sözlə özün haqqında danışmaq elə də çətin deyil. Bəs kağız parçası üzərində yazılan başqa həyatı yaşamaq, onu canlandırmaq necə? Roldan rola girmək, güldüyün yerdə qəfildən ağlamağa başlamaq. Ümumiyyətlə, jest və mimikanın birdən-birə dəyişməsi. Bəzən o həyatı musiqi dili ilə, bəzən bədən dili ilə başqalarını ötürmək asan iş deyil. Bugün onların günüdür, Beynəlxalq Teatr Günü. Qədim və zənginliklə dolu Azərbaycan teatrı yaranmasının 149-cu il dönümünü qeyd edir. Uzun və şərəfli yol keçmiş teatrımız son illər ərzində daha da möhkəmlənərək yeni inkişaf mərhələsinə qədəm qoyub. Bugün ölkəmizdə 30-a yaxın dövlət teatrı fəaliyyət göstərir. Bu teatrlarda minə yaxın aktyor çalışır. Bugün teatr günüdür və çox qəribədir ki, teatr işçilərinin mart ayında iki bayram olur. Birincisi 10 mart Milli Teatr Günü və ikincisi də ki 27 mart Beynəlxalq Teatr Günü. Bütün teatrda çalışan həmkarlarıma belə bir söz var. Teatr fədailərini səmimi qəlbdən təbrik edirəm. Arzu edirəm ki tamaşaçı sarıdan heç vaxt körlük çəkməsinlər. Səhnədə tamaşaçı alqışlarını duysunlar. Çünki aktyorun ən böyük uğuru ən böyük qiyməti tamaşaçı alqışıdır. Bütün həmkarlarımı bugün münasibətilə təbrik edirəm. Arzum budur ki, Azərbaycan teatrı bütün dünyada tanınsın. Necə ki, bu günləri bizim Azərbaycan teatrı dünyanın bir çox ölkələrində Azərbaycan mədəniyyətini təmsil edirlər. Əziz həmkarlar, bayramımız mübarək. Öz adımdan və kollektivim adından hər kəsin, istər tamaşaçılar olsun, istər teatr sevərlər olsun, istərsə də teatrda fəaliyyət göstərənlər olsun. Hər kəsin bayramını təbrik edirəm. 27 mart Beynəlxalq Teatr Günü münasibəti ilə hər kəsə bol-bol uğurlar arzu edirəm və inanıram ki, teatr hər zaman yaşayacaq. Çünki teatr yaşamalıdır. Teatr elə bir varlıqdır ki, onun varlığı bizə güc verir. Çünki teatr düzdür, dünyanı mehriban eləmək gücündə deyil. Amma biz ən azından tamaşaçıların və belə deyək, dünyanın yadına salırıq ki, biz mehriban ola bilərik. Beynəlxalq Teatr Günü münasibəti ilə bütün tamaşaçılarımızı, teatr ictimaiyyətini ürəkdən təbrik edirik. Onlara bol-bol uğurlar arzulayırıq. Bilirsiniz ki, Mədəniyyət Nazirliyi tərəfindən bugün münasibəti ilə gözəl bir layihə həyata keçirilib və Akademik Milli Dram Teatrında, eləcə də digər ölkə teatrlarında açıq qapı günü elan olunub. Azərbaycan teatrını qarşıda yeni uğurlar gözləyir. Beynəlxalq Teatr Günü münasibəti ilə ölkəmizin bütün teatr ictimaiyyətini təbrik edir, onlara yaradıcılıq uğurlar arzulayırıq.